yaxın zamanlar belə fikirlər səsləndirilir ki, Ermənistanın Rusiyadan uzaqlaşdığı zamanda Azərbaycan Moskvaya, Vladimir Putinə yaxınlaşır. Deyə olunur ki, hazırda Rusiya uduzan tərəfdir və belə bir ölkənin yanında dayanmaq rəsmi Bakının mənafiyinə ziddir. Bəzi ekspertlər isə hesab edir ki, bu, sadəcə balans siyasətinin bir parçasıdır. Yəni, Rusiya hələ məğlub tərəf deyil, kapitulyasiya sənədi imzalamayıb. Bakı-Moskva Əliyev-Putin yaxınlaşmasının kökündə nə dayanır? Global İfaza qeyd edən 6-cı çağırış Milli Məclis deputatı Hikmət Babaoğlu bildirib ki, Rusiya Federasiyası təkcə regionumuzda deyil. Dünyada mühüm geostrateji faktordur. Ona görə də Rusiya ilə qonşu olan və ya olmayan hər hansı bir ölkə xarici siyasətini müəyyən edərkən bu faktoru nəzərə alır. Azərbaycan isə xarici siyasətdə Rusiya faktorunu nə həddən artıq şişirdi, nə də kiçik görür. Bu detal iki ölkənin xarici siyasətinin fəlsəfəsini müəyyənləşdirir. Bəs bu münasibətlərin nəticəsidir ki, ölkəmiz Cənubi Qafqazda uğurlu xarici siyasət yeridir. Prezident Vladimir Putinin ölkəmizə səfəri vaxtı imzalanan bəyanatda qeyd edilir ki, tərəflər bir-birinin ərazi bütövlüyünə, suverenliyinə hörmət edir, daxili işinə qarışmır, hesab edirəm. Putinin səfərindən sonra imzalanan birgə bəyanatdakı bu detallar o qədər də diqqət yetirilmədi. Bu, o deməkdir ki, artıq nə olursa olsun, Rusiya Qarabağ ermənilərinin Azərbaycana qayıtması ilə bağlı heç bir təşəbbüs irəli sürməyəcək. Bundan başqa, Qrim Qarabağın hər qarışında Azərbaycanın suverenliyini tanıyır. Müqayisə üçün deyim ki, Rusiya bu yanaşmanı nə Ermənistana, nə də Gürcüstana qarşı sərgiləyir. Babaoğlu əlavə edib ki, Ermənistanla Rusiya müharibə vəziyyətindədir. Moskvanın Gürcüstanla da münasibətləri pisdir. Rusiyanın siyasətindən asılı olan Tbilisi və İrəvandır. Bakı isə müstəqil siyasət yeridir. Yəni, Kremldən hər hansı asılılığımız yoxdur. Rusiya region ölkəsidir və onunla münasibətləri doğru qurmalıyıq. Moskvanın ulduzan tərəf olmasına gəldikdə kimin məğlub, kimin qalib gəlməsindən asılı olmayaraq Rusiya ayaqda qalacaq. Bu ölkəni dünya siyasi xəritəsindən silmək mümkün deyil.